onkoloji xəstədir, babam. Hələ bir mən evdə olmayan vaxtı gəliblər, iynə vurublar. İynə vurulandan sonra vəziyyət ağırlaşıb. Kanalımıza Şirvan şəhər sakini Məhəmməd Əzizov müraciət edərək deyir ki, onun babası Ağaseyn Əsgərov onkoloji xəstədir və buna baxmayaraq həkimlər ona 3-cü doza vaksin vurublar və bundan sonra isə onun babasının səhhətində problem meydana gəlib. Üstəlik həkimlər nə babasının təzyiqini, nə də ki temperaturunu ölçüblər. Şikayətçi onlara dəymiş 1400 manatdan artıq ziyanın ödənilməsini və günahkarların cəzalandırılmasını tələb edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Əzizov Məhəmməd, Eşad oğlu. Babam xəstədir, o görə buradayam. Şərif Ağaseyn, Əzizov oğlu. Sonra ki, onkoloji xəstədir, babam vaksin vurulub, hələ bir vada olmaz vaksin vurdurma qanunu. Onkoloji xəstələr 3-cü vaksin də vurulub, yəni biz hələ bir dayımla podezə dayanmışdıq. Damkon bir dəfə dedi ki, yəni vurulmalıdır, biz dedi yox, dedi hə, yaxşı, çıxdı, getdi beləncinə. Hələ bir mən evdə olmayan vaxtı, dayım da evdə olmayan vaxtı, gəliblər saat arası 8-7 ərədəndə axşamüstü. Gəliblər, iynə vurublar, həm də bunların da üstündə nə təzi ölçəni, nə qızma ölçəni, heç bir şeylər də yox idi, yəni, baxmayıblar, yəni, kişiyə heç bir şeyinə görə. Gəlin olub, şey, ondan başqa nə heç kim olmuyor, yəni, gəlin bir də babam özü olub təkcə. Bir şeylə yəni maraqlanmıyıblar, hələ promoyla da vurublar iynəni. Babamda problem odur ki, iynə vurulandan sonra vəziyyəti ağırlaşıb, aparmışıq mərkəzi xəstəxanaya. Mərkəzi xəstəxanada deyiblər ki, bizdik deyil, oradan sonra aparmışıq Bakıya. Bakıda da deyiblər ki, bunun ciyərlərinə, bir də ürəyinə maya yığılıb. 1400-1500 pulumuz çıxıb bizim yəni bu xərcə. Sənətlərdir, yəni hamısı yəni üstümüzə. Bəli, bəli, onkoloji xəstədir. Bu da qanunun onkoloji xəstələrdə vurulmalı deyil bu şey. İndi cazəsiz olaraq biz evdə olmayan vaxtı yəni gəliblər, vurublar. Bir də mən deməyim odur ki, yəni bu bizə yəni həkimlər necə beləncə sərinə çarlıq eləyiblərsə, indi bizim bu çəkdiyimiz bu əziyyət, yəni pullar, yatlar hamısını yəni həm onların cəzalanmasını istəyirik, həm də ki bizim pulumuzun ödənilməsini istəyirik.